Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 9 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Rusiyanın anklavlarla bağlı Azərbaycan və Ermənistan arasındakı məsələdə mövqeyi məlumdur. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova keçirdiyi briefingdə deyib. Onun sözlərinə görə belə məsələləri, o cümlədən anklavların mübadiləsini Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası ilə bağlı iki tərəfli komissiyalar çərçivəsində həll etmək lazımdır. Biz bu işə Rusiyada nadir kartoqrafik materialların mövcudluğunu nəzərə alaraq maksimal dərəcədə kömək etməyə hazırıq deyə Zaxarova əlavə edib. Fransanın dünyaca məşhur Le Figaro nəşri Azərbaycanla bağlı növbəti qərəzli məqaləsi ilə gündəmə gəlib. Nəşirdə Dağlıq Qarabağın yox olması, reallaşdırıla bilinməyən Fransız vədinin xronikası adlı məqalədə əcə olunub. Məqalədə Prezident Emmanuel Macronun yürütdüyü siyasətin uğursuzluğu, fəsadları tənqid atəşinə tutulsa da, Fransa hökumətinin Azərbaycana qarşı çirkin siyasəti ortaya qoyulur. Amerika Birləşmiş Ştatlarının F-16 qırıcıları üçüncü ölkələrin aerodromlarından Rusiya silahlı qüvvələrinə qarşı istifadə olunsa, onlar Rusiya üçün qanuni hədəfə çevriləcək. Bunu Rusiya Prezidenti Vladimir Putin Tver vilayətində hərbi pilotlarla söhbəti zamanı deyib. O bildirib ki, sözü gedən qırıcılar nüvə silahı daşıyıcısı ola bilər və Rusiya bunu nəzərə alır. Düşünürəm ki, bu döyüş meydanında vəziyyəti dəyişməyəcək. Bugün tankları, zirehli və digər texnikaları, o cümlədən çoxsaylı buraxılış raket sistemlərini məhv etdiyimiz kimi təyyarələri də məhv edəcəyik. Avropada fermerlərin etirazları səngimir. Onlar qiymət siyasətinin dəyişdirilməsini tələb edirlər. İstəklər bununla da bitmir. Fermerləri ittifaqa üzv olmayan ölkələrdən mal ixalı da narahat edir. Bəs Avropa İttifaqı bununla bağlı hansı tədbirləri görür? İzləyək. Avropada fermerlərin etiraz dalğası səngimir. Belçikalı fermerlər Avropa İttifaqının Kənd Təsərrüfatı Nazirlərinin iclası ərəfəsində 250 traktorla Brüsselə axışıb. Fermerlər Avropa İttifaqının Kənd Təsərrüfatı siyasətində dəyişiklik edilməsini, azad ticarət sazişlərinə son qoyulmasını və daha ədalətli qiymət siyasəti aparmasını tələb edirlər. Etirazlar zamanı fermerlər küçələrə saman və heyvan peyni səpib, polislərə yumurta və tüstü bombaları atıblar. Kəndi şəhərə gətirərək vəziyyəti göstərmək istəyirik. Görülən tədbirlər inzibati xarakter daşıyır. Reallıqda heç nə yoxdur. Bu səbəbdən şəhər sakinlərini məlumatlandırmaq istəyirik. Avropa İttifaqı bizə yuxarıdan aşağı baxır. Hökumət fermerlərin torpaqlarını bərpa etmək adı ilə müsadə edir. Bu düzgün deyil. Təbiəti bərpa aktı yenidən yazılmalıdır. İttifaq ölkələri Avropanı cənginə alan etirazı yatırmaq üçün müvafiq tədbirlər görməyə çalışsa da, onların təklifləri fermerləri qane etmir. Avropa İttifaqı komissiyasını bütün mümkün həll yollarını axtarmağa çağırıram. Kənd təsərrüfatı sahəsindəki problemləri yaxından izləmək və müvafiq problemləri aradan qaldırdıqdan sonra qısa və uzun müddətli tədbirlər görmək lazımdır. Qeyd edək ki, Avropada fermerlərin aksiyası aylardır davam edir. Onlar Avropa İttifaqının 2050-ci ilə qədər karbon emissiyalarının sıfıra endirilməsini nəzərdə tutan ekoloji planlarından imtina edilməsi, Ukraynada daxil olmaqla bloka üzv olmayan digər ölkələrdən kənd təsərrüfatı məhsullarının idxalının dayandırılması, kənd təsərrüfatı sayəsində köklü dəyişikliklər edilməsi kimi tələbləri irəli sürürlər. Almanya səmasında sığırçınların rəqsi möhtəşəm mənzərə yaradıb, görüntüləri şərhsiz təqdim edirik.
Və sonda, Ramazan bayramı ilə əlaqədar 5 gün iş olmayacaq. Bununla bağlı Nazirlər Kabineti qərar qəbul edib. Qərara əsasən, iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 12 aprel iş günü ilə 6 aprel istirahət gününün yerləri dəyişdirilib. Bununla da 10, 11, 12, 13 və 14 aprel tarixləri qeyri-iş günü olacaq. Qeyd edək ki, aprelin 10-u və 11-i Ramazan bayramıdır. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti buraxılışımız saat 12-də olacaq. Sağ olun, salamat qalın.